Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aparıcı Zaur Nəbioğlu müğənni Rəvan Qarayevin sirlərini efirdə açmaq istəyib. Aparıcı canlı efirdə müğənniyə Ay Rəvan, sənin sənət camiyasına bir sevgilin olubmu? Sualı ilə müraciət edib. Rəvan təəccüblü baxışlarla, yox. Sualı düz vermədin, bu ara uduzdun, deyə cavablandırıb, adların deyərəm ha bir-bir, sözləri ilə Rəvana reaksiya verən Zaurun sözləri müğənnini əməlli başlı qorxuya salıb, Rəvan, yox-yox, işin olmasın, deyib.